Ha, sen sülh məramlısansa, sənin nə işinə qalıb orada? Aydın görünür ki, onlar ermənilərin tərəfindədirlər və oranı betonlaşdırmaqla məşğullar. Azərbaycan üçün əl çatmaz etməsini təmin etməklə məşğullar. Milli Şuranın Koordinasiya Mərkəzinin və Müsavat Partiyasının üzvü Tofiq Yakublu Kanal 13-ə müsahibəsində bu dəfə işğaldan azad edilmiş torpaqlarda yerləşdirilən Rus sülh məramlarından danışıb. O, əlavə edib ki, sülh məramlar pilotsuz uçuş aparatları və Harop'a qarşı təlimlər keçirir və bununla Azərbaycana qarşı istifadə edə bilərlər. Ətraflı müsahibəni izləyək. Rusiya o dırnaq arası sülh məramlarının bir zabiti məlumat yayıb ki, bu onların nəzarət elədiyi ərazidə onlar pilotsuz uçan aparatlara qarşı təlim keçirirlər. Birbaşa bizə qarşıdır. Bax, bu qədər açıq məsələlər var ortada. Amma İlham Əliyev gedir Şuşa ilə cəmaatın başını qatmaq istəyir. Yəni demək istəyir ki, siz çox da özünüzə, öz bayraqdarlarınıza, Türkiyəyə, Harop'a arxain olmuyor. Artıq biz onların da qabağını almağa hazırlaşır və əməli işlər görürlər. Çünki ora dronla kim hücum eləsidir? Gürcistan hücum eləsi deyil, İran hücum eləsi deyil, Rusiya hücum eləsi deyil, Türkmenistan hücum eləsi deyil, İran hücum eləsi deyil. Deməli, bizə qarşı hazırlaşırlar. Sən sülh məramlısansa, sənin nə işinə qalıb orada? Aydın görünür ki, onlar ermənilərin tərəfindədirlər və oranı betonlaşdırmaqla məşğullar. Azərbaycan üçün əl çatmaz etməsini təmin etməklə məşğullar. İlham Əliyev isə bütün bunları görməzdən gəlir, heç nədən danışmır. Ancaq Şuşa, Vaqif Poeziya günləri, nə bilim orada Bülbülün ev muzeyi təmir olundu, nə bilim orada hotel qurur, Qarabağ Victory. Otel, bir insanlar yaşamalıdır, bir orada mühit formalaşmalıdır. Bilirsiniz mi, otel, restoran, aeroport, bunlar o tipdən, o qəbildən olan şeylərdir ki, ehtiyacdan sonra yaranır. Bəli, Şuşaya qoy insanlar qayıtsın, orada gözəl məkanlar yaransın, onda restorana da ehtiyac olacaq, otelə də bir iş adam da çıxıb onu yaradacaq. Bəri başdan hələ Şuşalı oraya getməyibsə, xarici nətər gəlincəlicək oraya. Bax, öz əhalimizi də buraxmırlar. Bax, tutular, bugün qoydular bünövrəsini, tutaq ki, 6 aydan sonra, 8 aydan sonra o Victory Hotel hazır oldu. Kim gəlib dincəlicək orada? Kim? Birinci bu Şuşanı Şuşalara vermək lazımdır. Bu cəmat gəlsin evində, otursun, baxsın, bir yığışın, onların bələdiyyəsi, quruluşları, ağsaqqalları, cəmat, onlarla məsləhətləşin, bu necə dirçəldiləcək, necə bərpa işləri görüləcək. Adamların xəbəri yoxdur, orada onunla ixtiyarsız evlərini sökürlər, xət çəkir. Bu insanların orada əmlakı var, əmlak hüququ var. Kimdən icazə alıbsınız? Məsələn, Şuşanın mərkəzində o köhnə 5 mərtəbəli binanı sökürdülər. Kimdən icazə alıbsa, o insanların əmlak hüququ var. Razılaşdırdınız, qiymətini danışdınız, kompensasiya ödədiniz. Öz başınalıqda başdan ayağa öz başınalıqda. Mən də deyirəm, belə siyasət istəyir Qarabağın işğaldan azad olunmasından bağlı, istəyir Qarabağın dirçəlməsi bərpasından bağlı, istəyir digər sahələrlə bağlı, heç bir halda effektli ola bilməz. O yerdə ki, planların müzakirəsi zamanı, atılacaq addımların, daha doğrusu planların təyin olunması vaxtı, müəyyənləşdirildiyi vaxt, addımların atılacağı vaxt, müzakirə yoxsa, diskusiya yoxsa, oponentlik yoxsa da heç bir halda doğru qərarlar qəbul edilə bilməz bəy.